Sonra enter. Deməli, bax burada görürsünüz belə yazılar var. Bu yazılar olunan prosedurların adıdır. Yəni birinci tatu silmədi, ikinci qarş silmədi belə üstünə vurursunuz. Üçüncü çil silmə, dördüncü karbon peelingdir. İstəyirsiniz yazın onu. Tatu silmə, qarş silmə, çil silmə, karbon peeling. Karbon peelingin üstünə vurdunuz. Sonra iki dənə parametr var. Birinci enerji. Enerjini bax bu plusla qaldırırsınız. 1500-2000 arası. Maska biraz kalın. Neçəyə qaldırır? 1500-2000 arası yaz. Enerjisidir. Bəli. Bunu da qoyuruq 5 maksimum. Frekans, atış sayı. Bu nə nizamlandır? Pasientin hissiyatına görədir. Siz bu maksimumdan başlayırsınız. Hə. Pasient dözməsə yendirirsiniz. 1500 qoyursunuz. Yəni maskanı vurmasa artırırsınız ona görə. Bu 5 olur. Yəni biraz sürət tez olsun deyən. Onu da aşağı qoymaq olmur. Ready yandırmaqdır. Standby keçirməkdir. Ready yandırma. Yəni standby keçirmək. Ready yandırdıq. Apara prosedur qara başlıqla olur. Bir dəqiqə mən başlığı da gətirəm onun başlıqlarını. Bu gözəl.